Salam, hər vaxtınız xeyir, dəyərli izləyicilər. Kanal Orunç İnternet Televiziyasının efirində yayımlanan sizin tribuna verilişinin növbəti buraxılışında xoş gördük. Qarşıdakı dəqiqələrdə Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin birinci vitse-prezident postuna təyinatını müzakirə edəcək. Qonağımız isə Ümid Partiyasının sədri İqbal Ağazadədir. Xoş gəlmiş İqbal bəy. Xoş gəldiniz. İqbal bəy, bildiyimiz kimi bir neçə gün bundan əvvəl İlham Əliyev öz həyat yoldaşı Mehriban xanımı birinci vitse-prezident postuna təyin etdi. İlk bundan başlayaq. Sizin bu təyinata olan münasibətiniz nədən ibarətdir? Azərbaycan Respublikasının konstitusiyasının bir neçə mərhələdə dəyişdirilməsi, referendum vasitəsilə ona əlavə və dəyişikliklər edilməsi partiyamız və şəxsim tərəfindən tənqid olunub və məsələlərə münasibətdə mövqeyimiz çox açıq şəkildə olub ki, bu şəkildə konstitusiyanın formalaşması gələcəkdə Azərbaycanda idarə etmədə şəffaflıq və idarə etmədə demokratik dəyərlərin hamısını şübhə altına alan addımlarla səciyyələnəcək. Zaman keçdikcə bu şəkildə də təsdiq olunub. İstər 2002-ci ilin avqust ayındakı referendum, istər 2009-cu ilin yanvarında olan referendum, istərsə də 2016-cı ilin sentyabr ayında olan referendumlar mahiyyət itibarı ilə Azərbaycan konstitusiyasının şəklini, Azərbaycan konstitusiyasının fəlsəfəsini dəyişən müddalarla kifayət qədər zəngin idi və biz buna hər zaman etiraz etmişik. Və bu gün də etiraz edirik və hesab edirik, əlimizdə imkan olan kimi birinci dərəcədə Azərbaycan konstitusiyası dəyişdiriləcək və Azərbaycan konstitusiyasını da dəyişdirilərkən orada bir sıra əlavə müddalar elan salınacaq və bu müddaların başlıcası prezidentin səlahiyyətlərinin iki dəfədən artıq olmaması, iki dəfədən artıq seçilmə imkanlarının tanınması, 7 illik müddətin 5 il müddətə endirilməsi, prezidentin yaş senzi 35 yaş və ali təhsilin mütləqliyi, millət vəkilliyinə yaş senzi və ən başlıcası yaxın qohumların öz icraatında olan vəzifədə olarkən tabiçiliyində olan işçilərə keçirilməməsi. Bu bizim arzuladığımız, bizim istədiyimiz və hakimiyyətin də zaman-zaman dəyişdirdiyi konstitusiyada etiraz etdiyimiz bəndlərdir və bu bəndlərin dəyişdirilməsi üçün də gələcəkdə mübarizə var. Lakin Azərbaycan Respublikasının qüvvəyə minmiş konstitusiyası var. Azərbaycan Respublikası referendum vasitəsilə bizim boykot edib etməməyimizdən asılı olmayaraq Konstitusiya Məhkəməsinin təsdiq etdiyi və bizim də bugün gündəlik həyatımızla məşğul ola biləsi bir qanunu var və bu qanuna uyğun da prezident sərəncam imzalayır. Artıq o sərəncamı durdurmaq, o sərəncamın qarşısını almaq, o sərəncamın əleyhinə hər hansı bir fəaliyyətdə bulunub da ictimai qınaq vasitəsilə onu geri çəkmək imkanları təəssüf ki, məhdud. Təşəkkür edirəm, İqbal. İqbal bəy, siz müxalifət düşərgəsində çox iddialı partiyalardan birinin liderisiniz, rəhbərsiniz və sizin mövqeyiniz bəzi fikirlərdə haçalıq yaradıb. Yəni, səncə siz belə bir mövqeyə işlətmişsiniz ki, İl Mehriban xanımın təyinatı biraz yaxşıdır. Yəni, başqalarda ad çəkmişsiniz konkret, onlara nisbətən bu yaxşıdır. Siz necə yəmirsiniz adı? Yox, siz özünüz çəkərsiniz. Və mən sosial şəbəkələrdə belə bir məqamla rastlaşdım ki, orada sizin bu mövqeyinizi belə şərh eləmişdilər ki, bir neçə, yəni təbii ki, bu şəxsi şərhləridir. Amma mənim üçün də maraqlı oldu bu mövqe. Orada izah olmuşdu ki, hakimiyyət daxili komandaların burada güc, güc göstərmələrdir bir-birinə və burada Paşevlərin qələbəsi kimi qiymətləndirilib və siz də hakimiyyət daxili komandadan bu mövqe ilə sanki öz mövqeyinizi və yaxınlığınızı harsa göstərmək istəmişsiniz. Əvvəla onu qeyd edeyim ki, bir daha fikrimi sizin kanal vasitəsində ifadə etməyə çalışır. Təşəkkür edirəm. 109-cu maddəyə görə vitse-prezident təyin etmək prezidentin səlahiyyətindədir. Bir daha qeyd edirəm ki, prezidentin təyin etdiyi hər hansı bir vitse-prezidenti, hər hansı bir nazirə, hətta hər hansı bir icra başçısını müxalifətin ictimai qınaq, təsirlər və s. ilə qarşısını almaq və yaxud da ona qarşı çıxmaq imkanları yoxdur. Biz 109-cu maddə ilə prezidentə verilən səlahiyyətlərin dəyişdirilməsini referendumda istəmişik, istəyirik və bundan sonra da istəyəcəyik və bayaq da qeyd etdiyim ki, əlimizə ilk fürsət düşəndə dəyişdirəcəyik. Amma mənə konkret sual verilib ki, birinci vitse-prezidentlə Mehriban xanım Əliyevanın təyin olunmasını necə baxırsınız? Mən də ağlım başımda olan adamam, bilirəm ki, ora nə bizdən təyin edən deyirlər, nə bir başqasından təyin edən deyirlər. O, hakimiyyətin içərisindən təyin olunacaq adamlardır və konkret də 5-3 adam var kimlər təyin oluna bilər. Mən demişəm, o təyin edəcəyi adamlardansa Mehriban xanım Əliyeva onlardan qat-qat yaxşı uğurlu qadırdır.
Əgər seçim bunların içərisindədir, biz seçimin içərisində deyilik və yaxud da cəmiyyətin başqa bir nümayəndəsi seçimin içində deyil, seçimin içərisində bəlli bir çevrə var, o çevrənin içərisində biz bilirdik adları hallanan da, uzun müddət mətbuatda mübahisəsi gedəndə o adamlardan, istəyirsiniz mən bir daha deyim, Artur Rəsizadədən, Ramiz Mehdiyevdən və ya bu tipli yaşı kifayət qədər 80-i keçmiş adamlardansa Mehriman xanım Əliyevanın təyin olunması da... Yəni onların şansları var idi də? Əlbəttə şansları var idi deyəndə hələ bəlkə vitse prezident kimisə təyin edəcəklər, onu da görəcəksiniz. Yəni birinci olmayacaq, vitse prezident olacaq. Bunu da görəcəksiniz. Amma hər halda reallıq budur. Əgər administrasiyanın rəhbəri, əgər baş nazir, əgər nazirlər, baş nazirin müavinləri həmin adamlardırsa, nədən şansları olmasın ki, birinci vitse prezident də olsun? Məsələn, mahiyyəti bundadır. Bu şəkildə yanaşmaq lazımdır məsələyə. Kim nəyi tərifləyib, nəyi tərifləməyib. Biz bütövlükdə Azərbaycan Konstitusiyasının fəlsəfəsini qəbul etmirik. İki dəfədən artıq prezident seçilməyi qəbul etmirik. Prezidentin 7 il müddətə seçilməsini qəbul etmirik. Biz 35 yaş senzinin 18 yaşa endirilməsini qəbul etmirik. Biz parlament yaşının 18-ə endirilməsini qəbul etmirik. Mən statuslarımın birində yazmışdım. Azərbaycan Respublikasının Milli Məclisi məhz sentyabr referendumundan sonra parlamentdə bir qanun müzakirə edirdi. Orada sürücülük limiti ilə bağlı yaş tətbiq edirdi. Yazmışdı ki, 22 yaşdan aşağı tramvay sürmək istəyənlərə vəsiqə verilə bilməz. Avtobus sürmək istəyənlərə vəsiqə verə bilməz. Mən onda bir status yazdım sosial şəbəkəyə. Acaba bu Azərbaycan tramvay bu trolleybus can, bu avtobus can yoxdur mu? 22 yaşında adama icazə verirsən 22 yaşına qədər avtobus sürməyə. Amma 18 yaşında deyirsən Azərbaycanın başına keç də Azərbaycan idarə edir. Yəni, məsələlər budur. Bu kontekstdən yanaşanda bu gün də deyirəm, sabah da deyirəm, bir neçə kriteriyasına görə o kadrlardan, hakimiyyət içərisində olan kadrlardan uğurludur. Bir mənalı surətdə 5-ci kolonun üzvü deyil. Yəni, Rusiyanın və yaxud da başqa bir dövlətin maraqlarını ifadə edən deyil. Ən azı qərbə çıxdı, daha çox qərb institutlarının yanında olur, daha çox qərb dövlətlə bizim qəbul edib etməməyimizdən asılı olmayaraq. Fransa ilə, İtaliya ilə, Amerika, parlamentdə indiyə qədər Amerika, Azərbaycan dostluq qrupunun rəhbəri kimi və s. bu ölkələrlə daha çox təmasladı. Biz Azərbaycanın Avropaya inteqrasiyasını istəyirik. İstəyirik isə onların içərisində bunun daha uğurlu olduğunu bir daha demək nəyə xidmət edir, bunu anlamıram. İkincisi, əgər qərbə daha yaxındırsa, demək qərbin daha çox tələb etmək və Azərbaycanın daha çox demokratikləşməsinə və qərb dəyərlərinə yaxınlaşmasını istəyəcək. Üçüncü bir tərəfdən, hakimiyyət daxili qruplaşmalarda artıq oliqarxiya sistemi və s. onsuz da müxtəlif təbəqələrdə var idi. Bunun ən azı lokallaşması daha məqsədə uyğun ki, cəmiyyət daha çox bu işlərdə uğur əldə edə bilsin. Dördüncü bir tərəfdən, bəyəm Azərbaycan seçicisi bizə məlum deyilmi ki, aparata yazmaqla yanaşı həm də fonda yazırdı. Birinci xanım kimi müraciət edirdi, millət vəkili kimi müraciət edirdi, fondun prezidenti kimi müraciət edirdi ki, bizim problemlərimizə sahib çıxın. Bu da bir daha, bəlkə bu istiqamətdə mövcud hakimiyyət çərçivəsində problemin hansısa bir əlinə təkan verir. Bizim İqbal Ağazadənin təkcə vəzifəsi hakimiyyətə gəlmək, hakimiyyət dəyişmək deyil, həm də seçicinin vəziyyətini yaxşılaşdırmasıdır. Ən optimal variantda biz bütün nöqtələrdə düşünməliyik ki, vətəndaş seçici nə uda bilər? Yox, seçici ilə bağlı mövqe, bu yerdə bir sual da verim, sonra biz başqa sual da verəcəyik. Sizin bu mövqeyiz hər hansı bir növbəti seçicilərdə seçici itirməyizə gətirib çıxara bilər? Əsla gətirib çıxarmaz. Mən sülalə hakimiyyətinin birbaşa əleyhinəyəm. Mən hakimiyyətin bu şəkildə idarə olunmasının əleyhinəyəm. Əlimə imkan düşdükcə birinci növbədə konstitusiyanı dəyişəcəm. Lakin mövcud şərtlər nə bizi konstitusiyanı dəyişməyə, nə hakimiyyəti dəyişməyə, nə də yeni hakimiyyət formalaşdırmağa imkan vermir. İmkan verməyəcəyi təqdirdə mən çalışıram ki, maksimum dərəcədə ölkə vətəndaşı üçün, ölkə seçicisi üçün ən azı kiçicik bir addımda nəsə müsbət bir şey olsun. Və bu müsbət şeydə artıq daşdaşmış filan yox. Ən azı bizim də istədiyimiz qərbə inteqrasiyadır. Rusiyanın yanında dayanan yox. Heç olmasa qərb açıq olan biri təyin olunsun ki, bəlkə onun vasitəsindən də qərb Azərbaycanda demokratikləşmək üçün, ab-havanın yumşalması üçün, sistemin fərqli yerə çıxması üçün bəlkə nələrsə dəstək verir. Qərbə inteqrasiya deyəndə biz Avropa oyunlarının təcrübəsində burada başqa bir şey gördük. Çünki Avropa oyunlarında daha çox belə təqdim olunurdu ki, Avropaya açılım olacaq və s. Amma Avropa oyunlarından sonra
sonra Avropanın hegemon ölkələrinin, yəni əsas ölkələrinin Azərbaycana tənqidi daha çoxaldı. Belə bir hadisəni qərb necə qarşılayacaq? Sizə həqiqətən bu bizim xeyrimiz olacaqmı? O da qərbin problemi. Pis qarşılayacaq, daha yaxşı optimal vəziyyət yaranacaq, müxalifətlə daha çox işləyəcək, gedib işləyək bir yerdə və Azərbaycanda rejimin yumşalmasına və son anda demokratik seçkilərə və hakimiyyətin dəyişməsinə nail olaq. Demək, yenə də bizim xeyrimizə. O zaman siz necə düşünürsünüz? Bu təyinat Azərbaycanda cumhuriyyət belə deyə ənənələrin pərdələmir ki, daha kölgədə qoymaq üçün. Qardaş, əzizim, canım gözüm. Cumhuriyyət ənənələri 2003-cü ildən çoxdan sıradan çıxıb. 2003-cü ildə bu proseslər baş verib hamısı. Və gəlib bu günə çıxıb. Nə cumhuriyyətçilikdən? Bu gün o cumhuriyyəti müdafiə etmək istəyənlər özlərinə bir sual versin, 2003-cü ildə kimin yanındaydılar? 2003-cü ildə biz buna qarşı çıxanda kim kimin yanındaydı bir buna sual versin. O rejimin mi dəyişməsini istəyirdi, yoxsa imitasiya mı eləyirdi, yoxsa gerçək gücləri qoyub harada dayanmışdı. Bu adamlar bunu düşünsün, kimisə tənqid etmək əvəzinə. 2003-cü ildən bu proses var. Biz iki şeyi qarışdırırıq fəlsəfə olaraq. Bir şey reallıqdır. Azərbaycanda budur. Reallığı qoymuşuq kənara, hüquq bunu deyir. Hüquq bilirsiniz nə qədər şeylər deyir 2003-cü ildən bu yana. O qədər şeylər deyir. Amma onun heç bir Azərbaycanda olmur ki. Yəni, Azərbaycanda baş verənlər əslində hüquqa uyğunlaşdırılır. Hüquqa uyğunlaşdırılır. Sadəcə onun hüququ donu biçilir. Amma biz neyiniyək ki, reallıq budur? İndi reallıq budur deyə. Biz seçici üçün, vətəndaş üçün, dövlət üçün, gələcəyimiz üçün daha optimal yolları aramayaq deyək, yox, bu pisdir və biz gedib özümüzü intihar edək, özümüzü asaq. Sizsə bu optimal yoldur, yoxsa? Optimal yol ya qeyri-optimal yol. Olan budur. Dəyişə bilirikmi başqa cür? Gəlin, başqa cür düşünək. Referendumu durdura bildikmi 2009-cu ildə? Referendumu durdura bildikmi 2002-ci ildə? 2016-cı ildə referendumu durdura bildikmi? Optimal yolun fikirlə, şimdi gəlin niyə durdura bilmirik? Yanaşmalarımız yanlışdır, beynəlxalq konyuktura xeyrimizə deyil, regionda tamam fərqli proseslər gedir, bizim özümüzün biraz bivecliyimiz var və s. və s. Bunun hamısının üst-üstə gələndə nəticə gəlir bu alın. Amma yenə deyirəm, nəticəni kənara qoyub da, baş verən reallıqları, ortada olan reallıqları kənara qoyub da, nağıllardan danışmaq, yox, biz bunu edəcəyik, biz tanımırıq. Tanımırsan, qaça-qaça 2018-də ya 2020-də parlament seçkiləri olsa, həmin prezidentin imzaladığı sərəncamla seçkilərə gedəcəksən, xeyir ola. Tanımırdım bəs. Bəs onu sərəncamı o prezident imzalayıbdır. Polisin qabağında duran kimi qanunlardan danışırıq, sonra deyirik, biz tanımırıq. Qüvvəyə minmiş konstitusiya var, mən neyin əməliyəm? Mənim gücüm çatmadı konstitusiyanı durdurmağa. Mənim nizamnaməmdə yazılıb ki, mən konstitusiya çərçivəsində mübarizə aparan siyasi partiyanı rəhbəriyəm və bütün fəaliyyətimi konstitusiya əsasında quraram. Mən konstitusiyanın dəyişilməsinin qarşı çıxdım, xalqı referendumda əleyhinə səs verməyə çağırdım. Dedim, iştirak etməyin bu referendum, bu xalqın ziyanınadır. Hətta xalq iştirak etməsə belə konstitusiya məhkəməsinin qəbul etdiyi qərarla və beynəlxalq təşkilatlarının da tanıdığı, beynəlxalq dünyanın da tanıdığı Azərbaycan konstitusiyası var. Və biz onunla yaşayırıq, nə etməliyik, qanuna qarşı çıxmalıyıq. Bu şəkildə olmur, mübarizənin fərqli yollarını aramaq. Fərqli effektli vasitələrini tətbiq etmək. Bilirsiniz, hər şey nəticə uğrunda mübarizədə hakimiyyət dəyişikliyinə gətirib çıxaran mübarizə kimi qoyulmamalıdır. Seçici heç onu düşünmür bugün. Seçici onu düşünmür hələ. Seçicinin hələ özünün problemləri var. Biz o yerdən yanaşıb da proses aparmağa vəzində demokratiyanı hadisə hesab edirik. Elə bilir ki, bir seçki olacaq. Hər şey düzələcək Azərbaycanda, valla düzəlməyəcək. 1992-ci ildə mərhum Elçi bəy demokratik seçilməmişdi. Nə oldu, bir ildən sonra yıxıldı, bəs o demokratiya istəyən, demokratik hakimiyyətin, demokratik seçkinin nəticəsində formalaşan hakimiyyət niyə qala bilmədi? Bəyəm 1993-cü ilin... Cəmiyyət artıq ondan da geri gedib. Deyəcəm, mən izah edəcəm. 1993-cü ilin oktyabrında Heydər Əliyev demokratik seçilmədi. Seçildi. Nə oldu, budur cəmiyyət. Demək, demokratiya seçki deyil. Seçki demokratiyada bir prosedurdur. Demokratiya təfəkkürdür, düşüncədir, yaşam tərzidir, vərdişdir. Bunlar yoxdur bugün. Yəni, cəmiyyətdə yoxdur. Cəmiyyətin problemidir. Cəmiyyət onu xalqın problemi deyil. Siyasi institutların problemidir. Hə, o siyasi institutları bir tərəfdən hakimiyyət, bir tərəfdən də müxalifətin bəzi nümayəndiləri bu vəziyyətə gətirib çıxarıblar. Amma əsas günah hakimiyyətindir. Siz siyasi institutlar deyəndə siyasi partiyalar daxil edirsiniz? Siyasi partiyalar nəzərdə tuturam. Bəli, əsas hakimiyyət. Hakimiyyət həmişə istəyib ki, seçici, vətəndaş problemin içərisində olmasın. O qıraqda seyirçi olsun, tamaşaçı olsun. Sanki iki qrup döyüşürmüş.
Biri hakim, xalqın yanında olan iqtidar, biri də xalqın yanında olmayan, xalqı devirmək istəyən müxalifət. Və o imici yaradıb. O imici yaradıb və xalq bizə seyircidir. Hətta futbol tamaşaçısı kimi ən yaxşı mövqeyimizi ifadə edəndə sağ ol, yaxşı danışdı, əla danışdı, televizor söndürüb çıxıb gedir. Daha yanımızda da deyil. Sadəcə deyir, əla danışdı. Sanki bir gözəl gol vurmuş kimi, sanki gözəl bir futbol oynayırmış kimi. Bizim günahımız da, o xalqın günahı deyil. İnanmamaq xalqın haqqı, inandırmaq bizim vəzifəmizdir. Biz onu bacarmırıq hələ. Kütləvi informasiya vasitəmiz mi, zəifdir, təbliğat vasitəmiz mi, təşkilatlanma mı, yoxsa problemlərə hardan yanaşmağın yolları mı? Heç kim bunu inkar edə bilməz ki, yox, biz də düzdür. Düzdür, niyə hakimiyyətdə deyiz? Demək, səhvdir ki, yoxsan da. Ona görə məsələlərə bu aspektdən daha çox yanaşmaq lazımdır. Bu məsələni demək olarmı ki, Qərb də məhz bu məsələlərə görə müxalifəti dəstəkləmir? Qərb üç şeyə görə müxalifəti dəstəkləmir. Bir, Qərb bu hakimiyyətdən sonra daha stabil hakimiyyət istəyir. Azərbaycan müxalifətinin verdiyi mesajlar daha qeyri-sabitdir. Bu hakimiyyət gedərsə, bu gedəndən sonra yaranacaq vəziyyət stabilliyin yox, qeyri-stabilliyin mesajını verir. Hər kəs cavab verəcək, hər kəs cəzasını alacaq, hər kəs falan olacaq. Bir dənə barışdan, dialogdan, amnistiyadan... Siz partiya içmişsiniz, var mı bu fikirdə? Var, bəli, var. Siz də bu fikirdəsiniz? Xeyr, o fikirdə deyirik. Biz maliyyə amnistiyasının tətbiq olunmasını istəyirik cəmiyyətə. Bəs onda sizə niyə müdafiə eləmir Qərb? Hə, Qərb müdafiə etmək üçün də gerək seçici arxamda dayansın ki, Qərb müdafiə eləsin də. Hələ seçicini də, bayaq dediyim kimi, siyasi proseslərdən qalıb kənarda seçici yaxşı tamaşaçıdır sadəcə, diqqət edir. Bir qrup qalıb ortada, siyasiləşmiş qrup, siyasiləşmiş qrup mübarizə aparır. O qrupun içərisində mənim mövqeyim, siyasiləşmiş qrupun içərisində mənim mövqeyim yox, asaq kəsəyin mövqeyi daha çoxdur. Daha çox müdafiə olunur. Sanki onu daha yaxşı müxalifətçilik hesab edirlər. Daha yaxşı mübarizə metodu hesab edirlər və o mübarizədə də çoxluğun ictimai rəyə ötürdüyü informasiya, çoxluğu da ən azı bizim dayandığımız istiqamətə körüklüyə toplaya bilmir. Burada cəbhə ilə müsavat nəzərdə durur, yoxsa çünki ən çox belə deyək də radikal mövqeydə olardı müxalifət zərcəsində. Mən heç kimin adını çəkmirəm. Bu düşüncədə olanların hamısını nəzərdə tuturam. İstəyir cəbhədə olsun, istəyir müsavatda, istəyir ümiddə ya. Bu düşüncədə olanları nəzərdə tuturam. Mən ümumi partiyalaşma nöqteyi nəzərindən yox, qrup nöqteyi nəzərindən müxalifətə bir tövbə yanaşdım. Bu hakimdir. Bu hakim olduğuna görə də cəmiyyətə çıxış imkanlarımız sıfırdır. Cəmiyyət qorxudulub, cəmiyyət küncə sığışdırılıb. Kim siyasətlə məşğul olursa, cəmiyyətdə ona hətta biraz daha normal yanaşırlar. Niyə başı salıb aşağı öz çürəyindən məşğul olmursan, niyə belə eləyirsən, niyə filan eləyirsən? Bu hakimiyyətin günahı deyilmi? Hakimiyyətin günahıdır, bir mənalı. Amma biz bilirik ki, bu otağın bir qapısı var. Bu qapıdan çıxmağa bizə imkan vermirlər, qapını hakimiyyət tutub. Elə biz gedib adamlarımızı bir-bir o qapıda açıb, başını kəstirib qayıdırıq geri. Niyə? Başqa yol axtarmalıyıq. Divarı yarmalıyıq olsa? Nə? Ya divarı yarmalıyıq, ya yeni qapı açmalıyıq mı, ya pəncərəni sökməliyik, amma o qapıdan çıxış yoxdur, anlamırıq bunu. Bu iqtidar nə demokratik seçki keçirtməyəcək, nə qanunlarla, nə filanlarla, nə filanlarla etməyəcək. Edə biləcəyi odur durub qapıda. Sən də gedib ki, tezdən ora girsən, nə mənası var ki? Sən onun orada məğlub olacağını bilmirsən. Hə, kimsə düşünürsə ki, bu daha şərəfli ölümdür, mən ölməyi düşünmürəm. Mən ölmək niyyətimiz adım yoxdur. Yox, ölmək təbii ki, ən sonda olur. Ən sonda. Şərəfli ölmək... Ən sonda olur, sonda. Ölüm son çarə, mən bilirəm, axı son çarə yoxdur burada. Pəncərədən də getmək olar. Hətta əlimizdə olan qələmlə belə uzun müddət işləsək, bu divarı da çapmaq mümkündür. Pəncərədən gedəndə oğru kimi həbs edirlər axı. Bax, çalışacaqsan, birimizi həbs edəcəklər, ikimizi, amma kütləvi surətdə o pəncərədən çıxanda artıq heç kimi həbs etmək mümkün olmur. Biz 88-ci ildə, təbii ki, bu rəmzi bir bənzətmə idi, amma 88-ci ildə Sovet hökumət də çox istəyirdi ki, meydanlara çıxılmasın. Amma çıxıldı, dəyişildi, hər şey oldu. İqbal bəy, bu təyinatın indiki dövrdə hər hansı bir islahatla əlaqəsi varmı? Buna islahat deyə bilərik. Onu da hakimiyyət müəyyənləşdirəcək, mən deyə bilmərəm. Sizin fikrinizcə, siz islahat tələb edirsiniz bir partiya lideri kimi hakimiyyətdən. Yəni, bunu islahat kimi... Mənim hakimiyyətdən islahat zəd tələb edilmək niyyətim yoxdur. Mən hakimiyyətin dəyişməsini istəyirəm. Başqa bir mənalı olaraq hakimiyyət. Bir mənalı olaraq hakimiyyətin yerinə də özüm gəlmək istəyirəm. Və bu çox netdi, açıqdır. Yap, nümayəndə Sadim Mirzazadə demişdi ki, müxalifət təklif versin. Mən nəyəm? Mən ekspert zədəm, təklif hazırlayım, verim sənə. Həm icra edə bilmə, həm də mən təklif verim, onu da icra eləmə. Mən vəzifəm o deyil. Mən vəzifəm seçiciyə məlumat verməkdir, çatdırmaq ki, bu iqtidarla bundan sonra neçə il qalsanız da probleminiz həll olunmayacaq. Bunu da deyirəm.
Hə, iqtidar islahat etmək istəyirsə, mən islahatda yardımçı ola bilərəm seçicim naminə, vətəndaş naminə, filan naminə. Hansı islahat istəyirsənsə edim. Bunun da islahat olub-olmadığını gələcək göstərəcək. Nə edə biləcək? Ardıcıl sistemini nə edə biləcək? Bir çabalar var hakimiyyət içərisində, bu uzaqdan görünür. Bir çabalar var, bir niyyətlər var. Bəzi səfərlər, bəzi müqavilələr, bəzi danışıqlar, bəzi ritorikalardakı dəyişikliklər onu göstərir ki, islahatlara meyil etmək imkanları hələ tükənməyib və bu istiqamətdə çabalar var. Olacaqmı? Çox arzuluyuruq ki, olsun. Bilirsiniz, mən prezident olmaya bilərəm, mən millət vəkili olmaya bilərəm, mən partiya sədri olmaya bilərəm, amma Azərbaycan vətəndaşının yaxşı yaşamaq haqqıdır. Hakimiyyətdə kim olacaqsa, o yaxşı yaşamaq naminə mənim yardım etmək borcumdur. Bir vətəndaş olaraq, bir siyasi institutun rəhbəri olaraq. Yardım ehtiyacları varsa edim. Nəsə mani olursa, bizim gücümüzlə o maneçiliyi aradan qalxarsa edək. Tək Azərbaycan ayaq üstə dursun, tək Azərbaycanda kataklizm olmasın, Azərbaycan barış cəmiyyətində yaşasın və s. və s. Siz belə deyək də, həm də müxalifət partiyalarının hakimiyyətə müəyyən mənada nöqsanların deməklə, nöqsanların göstərməkdir. Bu yolla demokratik, cəmiyyətin demokratlaşmasına yardım etməkdir. Amma bu günləri belə deyək də, bunlar tam şəkildə məhdudlaşdırılıb. Yəni, hakimiyyət nə öz, belə deyək, düzünü eləmir, nə də müxalifət dediyini eləmir. O zaman Azərbaycan müxalifətinin bir mənasız duruma düşdüyü aydın olur. Müxalifətin nə mənası var ki, onda bir mənalı olaraq elan olunsun, diktatura və s. həll olsun da məsələ? Heç bir diktatura elan olunmur. Heç bir, bütün diktaturalar səndən məndən asılı olmayaraq bir də görürük ki, həyatımızın içindədir və biz diktatura rejimi şəraitində yaşayırıq. Biz niyə varıq, niyə deyirik, nədən ötürü deyirik? Hələlik bütün gücümüzlə çalışırıq ki, Azərbaycan ənənəvi diktatura rejimlərində olan, avtoritar rejimlərdə olan xüsusiyyətə düşməsin. Gəlin etiraf edək ki, əgər bugün burada Kanal 13-də mən danışıramsa, siz də mənə istədiyiniz sualı verə bilirsiniz. Biz hələ Orta Asiya deyilik, biz hələ Şimali Koreya deyilik. Biz istəyirik ki, Avropa olaq, Hollandiya olaq, Avstriya olaq, Norveç olaq, Almaniya olaq, Fransa olaq. Aradayıq. Hələ Gürcistan da deyilik. Amma Belarusiya da deyilik. Biz istəyirik daha yaxşı olaq. Və danışdıqlarımız, mübarizəmiz, çabamız hamısı bundan ötürüdür. Və ona görə bizə çox ehtiyac var. Heç kim insanları marifləndirəndə əlində silahla marifləndirmir, sözlə marifləndirilir, mövqe ilə, danışmaqla, mövqeyini çatdırmaqla və bizim əslində dediyimiz budur. Sabah görəcəksiniz ki, kanalınızda nə qədər adam bu videoya baxıb. Mənim ən son videoma 100 neçə min adam baxmışdı sizin kanalda. Bu artıq marifləndirmədir və bizim o istiqamətdə Amma nəticəsiz marifləndirmə demək olar mı? Əlbəttə olar. Əlbəttə olar. Nəticəsiz demək deyil bu. Əgər bugün yeni insanlar fərqli şəkildə düşünə bilirsə, gənclik gəlirsə, təkcə köhnə adamlar deyil ki, o gəncliyin gəlməsinin siyasətə, o gəncliyin siyasi mövqə qoymasının, hətta yeni partiyalar yaratmasının, yeni hərəkətlər yaradılmasının elə danışdıqlarımızın və bizim apardığımızın mübarizənin nəticəsində onlar öz-özünə çıxmıyor ki, ortalığa. Necə ki, biz çıxmamışıq öz-özünə ortalığa. Sovet dönəmində niyə yox idi? Biz elə hamımız Sovet dönəmində var idik da. Niyə partiya qurmurduq? Niyə cəmiyyət inkişaf etdirmirdik? Onu bir mübarizə yolu gətirdi ki, bəziləri gəldi. Bizim də bir mübarizə yolumuzdan sonra yeniləri gəlir, artacaq da bunlar. Təyinatdan konkret gözləntilər nə gözləmək olardı? Valla, ümid yaxşı şeydir. İnsan da həmişə istəyir ki, pozitivliyə ümid etsin. Arzu eləyək ki, yaxşı olsun. Arzu eləyək ki, heç olmasa dinamik bir hakimiyyət yaransın, problemlərə reaksiya verən bir hakimiyyət yaransın və Avropada dünyanın aparıcı dövlətlərinə münasibətdə dəyərlərə üstünlük verən bir Azərbaycan olsun. Olacaqmı? Eyvallah, dəstəkləyəcəyik. Çünki bizim zaten özümüzün də istədiyimiz odur. İnsan haqları qorunsun, məhkəmələr azad olunsun, polis özbaşınalığı yığışdırılsın, korrupsiya rüşvət xorluq yığışdırılsın, insanları ağılına və başına görə vəzifəyə təyin etsinlər, oliqarxi ilə məmur sistemi bir-birindən ayrılsın, inkişaf üçün yeni stimullar verilsin. Bunları istəyirik və hakimiyyətdən də zaman-zaman tələb edirik. Biz yox, bunu istəmirik, ancaq dəyişmək istəyirik desək, 20 neçə ildir budur, dəyişmir də, reallıqda budur. Bizim borcumuz dəyişməkdirsə, vəzifəmiz dəyişməkdirsə, seçicinin də vəzifəsi adam kimi yaşamağı bu hökumətdən, adamlardan, insanlardan, görəvli məmurlardan tələb etməkdir. Onlar da yazıqdaq, onlar da yaşamalıdır və biz də bunu arz edirik. İval bəy, hələ ki, əsas görünən ondan ibarətdir ki, hamı bu vəziyyətdə, yəni mən həbs olunmayayım, ölməyim, özümü, yəni zəlalət gündə yaşasam da yaşayayım məntiqinə üstünlüyü verir. Siz hamı deyəndə kimi nəzərdə tutursunuz? Həm cəmiyyət, yəni əslində mən cəmiyyəti nəzərdə tutursunuz, çünki siz cəmiyyət dedik, cəmiyyət və pa-
partiyalarda cəmiyyətin passivliyi nəzərə alaraq və əksər hallarda cəmiyyətin passivliyini bəlkə də bəhanə eləyərək mövcud vəziyyətdən sakitləşirlər, razılaşırlar. Sizcə partiyalar hər hansı cəmiyyət passiv deyil. Cəmiyyət passiv deyil, cəmiyyət heç tutulmuyum, onu etməyim də, bunu etməyim də demir. Mən dəfələrlə qeyd etmişəm. Qəhrəman cəmiyyət, passiv cəmiyyət, ölü cəmiyyət, fədakar cəmiyyət, satqın cəmiyyət. Belə anlayışlar yoxdur. Cəmiyyəti bu hala salan onun təşkilatlanmasını təşkil edə bilən qurumlardır. Deməli, yəni, həm də sizsiz. Yəni, bizlərik. Aha. Cəmiyyətin bugündə olmasının səbəbi bizdir. Təşkilatlanmanın düzgün yolunu tapa bilmirik. Tapa bilmədiyimiz üçün də vəziyyət gəlib bu yerə çıxıb. Tapmalıyıq, axtarmalıyıq. Axtarırıq tapmağa. Bayaq dedim, çətinliklərimiz var. Bir qrup mənafeyi içərisində tutaq ki, iqtidarın dırnaqarası uğrunda olub ki, bizi bir qrupa salıb, biz qrupuq, cəmiyyət bizlə deyil. O qrupun içərisində elə mövqelər hakimdir ki, o mövqe ilə təşkilatlandırmaq mümkün olmur. Təəssüf ki, bu hakimdir, bunu dağıda bilmirik, öz içimizdə hələ dağıda bilmirik. Oturursan, pozitiv söhbət edirsən, danışırsan, filan edirsən, bugünlərdə bir yerdə söhbətim olanda növbəti prezident seçkilərində müxalifətin vahid namizədi dedim, burada saxlayın. Müxalifətin prezidentliyə namizədi anlayışını qoyaq qırağa. Biz türmədən adamımızı çıxarda bilmirik, biz mandat ala bilmirik, biz hüquqlarımızı qoruya bilmirik, prezidentlik. Bu bir prosesdir. Hə, biz gəlib seçki dönəmi çatanda məcburən bu və ya digər şəkildə partiyamız üçün, cəmiyyət üçün, daha çox üzvlər toplamaq üçün prosesdə iştirak edirik. Amma reallıq bir ayrı şeydir. Biz gərək bu prosesi aparaq, bu prosesi aparaq ki, gedib o yerə çıxa bilək. Ona görə də cəmiyyətdə günah yoxdur burada, onu təşkil etməli olan siyasi institutlardadır. Hakimiyyət nə qədər represiv, nə qədər avtoritar, hakimiyyət nə qədər qəddar olmuş olsa belə, onun yolunu tapmaq siyasilərin boynunun borcudur. Biz onu hələlik tapa bilmirik. Yəni siyasilər hələ ki vəzifələrini icra eləyə bilmirlər. Eləyə bilmirlər bir mənalı. Müxalifət vəzifəsini icra eləyə bilmir. İval bəy, son sualda belə ünvanlamaq istəyirəm. Biz bilirik ki, Azərbaycan iqtidarında bəzi, daha doğrusu belə çox iddialar olunur ki, müxalifət daxilində bəzi qruplaşma halları, yəni qruplaşma halları var. Bu təyinatın sizcə bu qruplaşma hallarına son qoymaq hakimiyyət daxilində. Təbii ki ola bilər, o da ola bilər. Mümkündür ki, o qruplaşmada yeni bir müstəviyə çıxsın, yeni bir xətlə inkişaf etsin. Təşəkkür edirik, gəldiniz və fikirlərinizi bizlə bölüşdük. Dəyərli izləyicilər, bizim vaxtımız burada sona çatdı. Biz isə Azərbaycan Respublikasının birinci vitse-prezidentinin prezidentliyi pozisiyona təyinatını müzakirə etdik. Çox sağ olun.